Hörmətli həmkarlar, hamınıza məlumdur ki, boyun nahiyəsi insan orqanizminin ən qəliz anatomik quruluşlarından biridir. Və boyunun əsas hissələri ağız və burun boşluğunun eləcə də udlaq və qırtlağın selikli qişəyə bitili ilə örtülüdür. Mən sizə növbəti 15 dəqiqə ərzində boyunun normal radioloji anatomiyası və ən çox gördüyümüz patoloji prosesləri göstərəcəyəm. Xüsusilə burun udlaq ağız udlaq və qrtlağın üzərində dayanacaq. Sagittal sətte çəkilmiş boyunun yumşaq toxmalarının MRT və KTT görüntüləri burada təqdim edilmişdir. Burada biz çənə sümüyünü, sərt damağı, dil parenkimasını, yumşaq damağı, boyun fəqrələrini, onurda beyininin boyun hissəsini görürük. Gəlin bu sagittal sətte çəkilmiş əmirtəb və kate görüntülərinə diqqətlə baxaq. Ağız udlağı yuxarıdan yumşaq damaq ilə, aşağıdan isə epiglottis ilə sərhədlənir. Yumşaq damaqdan yuxarıda burun udlağı yerləşmişdir. Epiglottisdən aşağıda və öndə qırtlaq, aşağıda və arxada isə hipofaringks yerləşmişdir. Dial nəzofarinksin anatomiyasına qısaca nəzər yetirək. Nazofarinks burun boşluğunun arxasında və mayili kəllə əsasının dərhal altında və qarşısında yerləşmişdir. Burun udlaq damdan yan və arxa divarlardan yumşaq damağın yaratdığı döşəmədən ibarətdir. Qısaça desək, burun udlaq selikli və selikaltı qişalarla öltürmüşdür ə zəngin limfoid toxumaya malikdir. Faringeal recess və ya Rosemüller dəliyi yeystaq borusu girəcəyinin arxasında yerləşmişdir. Bu T2 aksial kəsikdə biz prevertebral əzələləri faringeal recessi, yəni Rosemüller dəliyini torus tubariusu və damağa qaldıran əzələlərini görürük. Yevstaq borusu torus tubariusdan öndə yerləşmişdir. Tenzor palatini əzələsi, medial pterygoid əzələ, lateral pterygoid əzələ aydın şəkildə görünür. Sağ faringeal resesi dolduran törəmə illüstrasiya olunmuşdur. Törəmə aktiv kontrast düzlənməsi effekti ilə xarakterizə olunur və damağı qaldıran əzələni lateral istiqamətdə kompress edərək onun nazikləşməsinə səbəb olur. Burada sağ faringeal resesi dolduran və levator palatini əzələsini eyni zamanda sağ parafaringeal yumşaq toxmaları və eləcə də retrofaringsi retrofaringsi infiltrasiyadan iri ölçülü şiş törəməsi qeyd olunur. Bezən nazofaringsin arxa divarını cəlb edən difuz törəmə görürük. Difuziyası saparmalarda molekulyar difuziya fenomeninin məhdudlaşması bu törəmənin limfo limfoma ola biləcəyi ehtimalını düşündürüb. İndi isə gəlin kəllə əsası sümüklərini nəzərdən keçirək. Ortada gördüyünüz əsas sümüyünün yamacı clivus Öndə sağda gördüyünüz pterigoid çıxıntıdır, solda gördüyünüz sol pterigoid çıxıntıdır və petroz apekslər göstərilmişdir. Buradakı nazofaringks xərcənginin klivusa və petroz apeksə eləcə də pterigoid çıxıntıya infiltrasiyası göstərilmişdir. Eyni zamanda sol pterigo palatin fossa infiltrasiyə məruz qalmışdır. İndi isə gəlin qısaca ağız udlağının anatomik quruluşuna baxaq və bir neçə patoloji prosesləri nəzərdən keçirək. Ağız udlaq 4 əsas anatomik komponentlərdən təşkil olunmuşdur. Bunlara yumşaq damaq, dilin əsası və badamcıqlar udlağın arxa divarı aiddir. Dil əsası və badamçıqlar ağız udlağının əsas hissəsini təşkil edir. Burada dilin əsasında və dilin kökündə oxşar quruluşa malik 2 ədəd hamar kənarlı oval formalı şişdirəmələri qeydə alınır. Sagittal kateter konstruksiyasında biz bu törəmələrin hiperdens olduğunu görürük və bu bizə tiroid toxumasını xatırladır. Bunlar lingual tiroid toxumalarıdır. Akset kesiklərdə sağ dil badamcığının ölçüləri tumorous böyüməsi diqqət çəlbidir. Şiş dilin əsasına sirayət etmir. Sağ retrofaringeal sahədə patoloji böyümüş limfa düyünü qeyd olunur. Bura deyəsə su dəmək badamcığında iri ölçülü şiş törəməsi müəyyən olunur. Törəmə ağız udlağının Arxa yan divarları boyunca uzanır və daxili yuxarı teriyasına sirayet edir. Lakin tərəmənin dilin əsasına invaziyası qeyd edilmir. Dilin əsasında nahamar kənarlı hiperdens tərəmə qeydə alınır. Bu tərəmə epiglottisin suprahyoid hissəsinə, yəni sərbəst hissəsinə nüfuz edir. İnfraepiglotik pı toxuması isə sərbəstdir. Bu gördüyünüz kəsikdə dilin əsasından orta xətt boyunca inkişaf edərək sublingual sahəyə və geniogloss əzələsinə invaziya edən məhəng şiş törəməsi qeydə alınır. Bu ağız udlağının xərçəngidir. Gördüyünüz bu xəstədə Ağız udlağının arxa divarına cəlb edən iri ölçülü törəmə göstərilmişdir. Törəmə öndən qırtlağın arxa divarını özünə cəlb etmişdir. Submental sahələrdə 3 ədəd banal görünüşlü hilusları görsənən reaktiv limfa düyünləri diqqəti cəlb edir. İndi isə gəlin qırtlağın radioloji anatomik quruluşunu gözdən keçirək. Qırtlaq boşluğu supraglottis glottis və subglottis olmaqla üç sə bölünür. Və qırtlaq skeleti əsasən krikoid, tiroid və aritenoid qırdaqlardan eyni zamanda epiglottisdən təşkil olunmuşdur, əzələ və bağ aparatı ilə fiksə edilmişdir. Qırtlaq qırtlaq qırdaqlarının radioloji görünüşü onların sümükləşmə dərəcəsinə görə əhəmiyyətli dərəcədə bir-birindən fərqlənir. Burada gördünüz, tiroid qırdağın kalsifikasiyası qeydə alınır. Bu hissəsində qırdağın sümükləşməsi hələ tam baş verməmişdir. Bu MR təbə və kate kesiklərində sagittal, koronal və koronal MR görüntüləri təqdim edilmişdir. Burada biz cricoid qırdağı Laryroid qırdağı eyni zamanda hyoid sümüyünü görürük. Diqqət etsəniz, bu kiçik sümük strukturları kompüter tomoqrafiya müayinəsində daha rahat şəkildə görsənir. Lakin ömrtə müayinəsində biz bunları diqqətlə incələməsək, bu sümük strukturlarını görməkdə çətinliklə üzləşə bilərik. Burada dilin kökündə hyoid sümüyü göstərilmişdir. Cricoid qırdağı və tırbuid qordağın bir hissəsi göstərilmişdir. Hioids sümük at nalı formasına malikdir və 5 segmenti vardır. Cismi, böyük və kiçik boynuzları. MRT müayinəsi ilə müqayisədə, KT müayinəsində hioids sümük daha rahatlıqla görsənir, lakin MRT müayinəsindən biz diqqətlə nəzər yetdirsək, hioids sümüyün cismini, böyük və kiçik boynuzlarını görə bilərik. Epiglottis göz yaşı şəklinə malik strukturdur və aşağıya doğru uzanaraq tiroid qığırdığa bitişir. Epiglottisün yalnız kiçik bir hissəsi hioid sümüyü səviyyəsindən yuxarı uzanır və buna epiglottisün suprahioid hissəsi və ya sərbəst kənar deyilir. Həqiqi səs tellərinin ön bitişmələri ilə qığırdaq arasında minimal yumşaq toxuma mövcuddur. Biz buna anterior komisura deyirik. Ariteoid qırdaqlar arasında qalan sahə isə posterior komisura deyilir. Burada supraglottik herkəng göstərilmişdir. Gördüyümüz kimi Yalançı səs telləri səviyyəsində sul tiroid qırdaq boyunca paraglottik sahəni infiltrə edən yumşaq toxuma kütləsi qeyd olunur. Tiroid qırdaq infiltrasiyaya məruz qalmışdır. Glotis xərçəngi Glotis xərçəngi həqiqi səs telləri səviyyəsində görsənir və burada saxt həqiqi səs tellinə genişləndirən aktiv kontrastlanan törəmə göstərilmişdir. Törəmə reseksiya olundu və yastı epiteli hüceyrəli karsinomə diaqnozu təsdiq edildi. Yenə də bu aksial kahta kəsiyində sol həqiqi səs teli qanlaşmışdır və aktiv kontrast güclənməsi effekti ilə xarakterizə olunur. Şiş anterior komisuraya çatır. Sol paraqlotik sahə infiltrasiyası göstərmişdir. Sol aritenoit kardağın nəzərə çarpan dərəcədə sklerozu burada qeyd olunur. Bu kəsikdə isə biz artıq subglotik sahibik və subglotik sahədən sol tərəfdə aktiv kontrastsanat yumşaq toxuma qalınlaşması qeyd edilir. Diqqət etsək, yenə də krikoid gövsün sol tərəfində sklerotik dəyişikliklər, sklerotik dəyişikliklər qeyd olunur. Burada şiş kütləsi həqiqi səstlərin səviyyəsində yerləşmişdir və tiroid qırdağının sol qanadı massiv destruktiv prosesə məruz qalmışdır. Neoplastik proses ekstralaringeal yumşaq toxumalara yayılır. Bu kəsikdə yenə biz sağ həqiqi səs telinin qanlaşmasını görürük. Törəmə aktiv kontrast yüksəlməsi effekti ilə xarakterizə olunur. Sağ aritenoid qırdağı sol aritenoid qırdağı ilə müqayisədə sklerozlaşmışdır. Törəmə tiroid qırdağının ön hissəsinin lizisinə gətirib çıxarır və litik destruksiya daxilində kontrastlanan yumşaq toxuma kütləsi qeydə alınır. Boynun yumşaq toxmalarında gördüyümüz hər hansı bir kiçik kütlə bəd xəssəli olması səbəbindən şübhəli hesab olmalıdır. Bu törəmələr maye tərkib edirsə, bunların nekrotik patoloji limfa düyünləri olma ehtimalı yüksəkdir və əksi isbat olunana kimi belə qəbul edilməlidir. Gəlin indi bəzi digər patologiyaları gözdən keçirək. Burada dilin sax ventral lateral səthindən diş ətinə uzanan şiş törəməsi qeyd olunur. Bu törəmə dilin ağız hissəsində yerləşir və oral kanserə aiddir. Bu törəmə diş ətinini infiltrasiya edir. Aktiv kontrast yüksəlməsi ilə effekti xarakterizə olunub və qismən ağız dibinə yayılır. Bəzi xəstələrdə dilin parenkimasında pariz əlamətləri görürük. Belə halda hipoglossal sinir, sinir boyunca baxmalıyıq. Bu xəstədə gördüyünüz kimi dilin sol yarısının denervasiyasına ikincili olaraq dilin daxili qrup əzəlləri p transformasiyasına məruz qalmışdır. Buna səbəb məhz sol hipoglossal sinirin kernel əsasındakı segmenti, segmentinin şiş tərəfindən kompressiyasıdır. Supraglottik laringsevəsində digər bir xəstədə sol ekstra laringeal yumşaq toxmalarda hava ilə dolu belə bir boşluq kompüter tomoqrafiyə müayinəsində aşkar edildi və bu xəstəyə ömürət müayinəsini icra etdi. Ömürət müayinəsi zamanı kontrast maddə ritdikdən sonra Bu hava boşluğunun divarlarının şiddətli kontrastlığını kontrastaşdığını gördük. Bu hava ilə dolu laringoseleni ifadə edir. Diqqətiniz üçün təşəkkür edirəm.